Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Vəkil Şəfiqə Nağıyeva ölümlə hədələnib. Hit az xəbər verir ki, bu barədə tanınmış vəkil özü məlumat verib. Şəfiqə Nağıyeva ARK kanalında yayımlanan Elgizlə izlə verilişində çıxışı zamanı bildirib ki, apardığı bir işlə bağlı ona təzyiq və təhdidlər var. Mən apardığım bir işlə bağlı ölümlə hədələyirlər. Qarşı tərəf bildirir ki, bu işdən geri çəkilməsəm nəvələrim oğurlanacaq və mənə zərbə vurulacaq. Həmin adamın adını buradan çəkmirəm. Çox tanınmış adamdır. Mən onlarla hüquq müstəvisində danışacağım deyərək vəkil canlı yayımda bildirib.